Bakıda iqlim şəffaflığı sahəsində yüksək səviyyəli dialoq təşkil olunub. Tədbirdə iqlim hesabatlığında şəffaflığı təmin etmək üçün Bakı Beynəlxalq İqlim Şəffaflıq Platformasının fəaliyyətə başladığı bildirilib. Ölkəmizin irəli sürdüyü təşəbbüsdə çox ciddi məsələlərin müzakirəsi üçün şərait yaradılacaq. Azərbaycan iqlim şəffaflıq hesabatının hazırlanmasında digər ölkələrə köməklik göstərilməsini təşkil edir. Bununla yanaşı tədbirdə ölkəmizdən və xarici ölkələrdən olan rəsmi şəxslər COP29 ilə bağlı çıxışlar edib müzakirələr aparıblar. Effektiv şəffaflıq sistemlərinin iqlim siyasətini ən yaxşı şəkildə başa düşmək və həyata keçirmək üçün vacib olduğunu qeyd ediblər. Bildiyiniz kimi, Bakı COP-undan əsas gözləntilərdən biri iqlim maliyyəsi ilə bağlı qərarın qəbuludur. Maliyyə prosesində, yəni iqlimlə bağlı maliyyənin əldə edilməsində şəffaflıq çox önəmli faktorlardan biridir. Və biz bu təşəbbüsü irəli sürdüyümüzdə ki, COP29 ilə bağlı Bakı şəffaflıq platforması yaradılsın, bu bütün tərəf dövlətlər tərəfindən iqlim dəyişikliyi konvensiyasına çox yüksək rəğbətlə qarşılandı. Burada biz digər ölkələrin nazirləri ilə ekoloqlarla söhbət etdik və problemlərin çıxış yollarını axtardıq. Özbəkistan bu tədbirdə aktiv iştirak edəcək və biz buna çox məsuliyyətlə yanaşırıq. Mötəbər tədbir zamanı bizim pavilyonumuzda hər gün xeyli sayda insan iştirak edəcək. Biz 20-dən çox tədbirin keçirilməsini planlayırıq. Nümayəndə heyətimiz Azərbaycanın təşkil etdiyi pavilyonda da fəal iştirak edəcək. Düşünürəm ki, Bakıda keçiriləcək COP29 tədbiri dünyanın ən uğurlu COP tədbiri kimi tarixdə qalacaq.